İşğaldan azad edilmiş ərazilərdə ağac əkini aparılacaq. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov bildirib. O həmçinin qeyd edib ki, ağac əkini Zəngilan, Cəbrayıl və Ağdam rayonları ərazisində aparılacaq. Vüqar Kərimov həmçinin bildirib ki, həmin ərazilərdə əkiləcək tinqlər hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Azərbaycan Yaşıllaşdırma və Landşaft Quruluşu Açıq Səhmdar Cəmiyyətinin 4 saylı yaşıllaşdırma idarəsinin tinqlik sahəsində yetişdirilir. Zəngilanda 32 hektar, Cəbrayılda ayrılmış 40 hektarın 20 hektarını və 10 hektarda Ağdam rayonunda olmalı. Ümumilikdə payız və gəlin yaz əkim mövsümündə işğalmaz olmuş ərazilərimizdə 100 hektar meşə bərpa məqsədilə yeni meşə ərazilərinin salınması nəzərdə tutulub. Onun qeyd elədiyim kimi 60 hektarını bu il, 40 hektarını da növbəti ilin əvvəllərində əkməyə planlaşdırıb. Qeyd edək ki, Salyan rayonunun Xıdırlı kənd yaxınlığında yerləşir və ərazisi 5 hektara yaxındır. Burada 30-a yaxın ağac və kol tinqləri yetişdirilir. Xəzər dənizindən 4000-4500 kub metr suyu qəbul edir, 12-15 kilometr məsafədən və 2000 kub metr əkinə, suvarmaya və içməyə tam yararlı su istehsal olunur. Həmin istehsal olmuş sudan da ətraf ərazidə salınmış 700 hektara yaxın yaşıllıqların suvarılmasında, eyni zamanda bu gördüyünüz 700 min ədəd tinq və toxmaz yetişdirilməsində istifadə edilir. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Ayşə Məmmədli, Dünya TV.